Xəbər verdiyimiz kimi minimum pensiya 280 manata çatdırılacaq. Müavinət və təqaüdlər artırılacaq. Prezident İlham Əliyevin imzaladığı əhalinin sosial rifahının yaxşılaşdırılması sayəsində əlavə tədbirlər haqqında sərəncam ölkəmizdə son 5 ildə artıq 4-cü sosial islahat paketinin icrasına başlanmasını, yeni ildə yeni sosial islahat mərhələsinə keçidi təmin edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən FED AZ-a verilən xəbərə görə, sərəncamla minimum aylıq əmək haqqı 1 yanvar 2023-cü ildən 15% artırılaraq 300 manatdan 345 manata çatdırılıb. Dövlət büdcəsindən maliyyələşdirilən sahələrdə çalışan işçilərin aylıq tarif maaşları da bir ay müddətində bu sərəncama uyğunlaşdırılacaq və minimum əmək haqqı artımı vahid tarif cədvəlinin bütün pillələri üzrə əmək haqlarında artımları təmin edəcək. Ümumilikdə minimum əmək haqqı və vahid tarif cədvəli üzrə işləyənlərin əmək haqqı artımı 700 min nəfəri əhatə edəcək. Minimum əmək haqqı bu il üçün müəyyən olunan yaşayış minimumunu 246 manatda 40,2% üstələyir. Yeni sərəncama əsasən, minimum pensiya 280 manata çatdırılacaq, müavinət və təqaüdlər artırılacaq. Bununla bağlı Nazirlər Kabineti təkliflərini 10 gün müddətində hazırlayaraq dövlət başçısına təqdim edəcək. Beləliklə, minimum aylıq pensiyanın məbləği də 16,7% artırılaraq 240 manatdan 280 manata çatdırılacaq. Bu artım 100 minədək pensiyaçını əhatə edəcək. Son 4 ildə sosial sahədə inqilabi islahatların tərkib hissəsi kimi minimum əmək haqqı 2,7 dəfə artırılaraq 130 manatdan 345 manata, minimum pensiya 2,5 dəfə artırılaraq 110 manatdan 280 manata çatdırılıb. Ümumilikdə bu il sosial ödənişlərdə yeni artımlar üçün əlavə 750 milyon manat vəsait nəzərdə tutulub. Həmin artımlar 1,9 milyon vətəndaşı əhatə edəcək.